Bugün ayın 25-i, martı yavaş-yavaş yola salırıq və yaşananlara bir nəzər yetirəcəyik, bir keçmişə baxacaq. O ərəfədən bizim sosial media hesablarımızı bir daha təqdim edək. Günədoğrunun Facebook və Instagram səhifəsi, qaynar xəttimiz 050-201-93-93-ə. Həm üzləşdiyiniz çətinliklər barədə, həm mövzu təklifləriniz barədə, həm baş verən hadisələrə münasibətinizi yazıb göndərə bilərsiniz. Biz də həm səsləndirməyə, həm eşitdirməyə hazırıq. Amma Muradın da dediyi kimi təqvimə keçəcəyik. Əvvəlcə ötən illərdə, bugün də hansı hadisələr yaşanıb, xəbəriniz olsun. ...25 mart Ümumdünya Doğulmayan Uşaqlar Günüdür. Bugünün təsis edilməsində məqsəd ildən ilə artan abort sayına diqqət çəkməkdən ibarətdir. Doğulmamış uşaqların faciəsindən keçirik doğulanların faciəsinə. 2018-ci ilin bugünü Rusiyanın Kemrova şəhərində Qışalbalsı Ticarət Mərkəzində dəhşətli yanğın hadisəsi baş vermiş, 64 nəfər dünyasını dəyişmişdi. Ölənlərin əksəriyyəti isə az yaşlılar idi. Uşaqlıqda yox, daha çox böyüyəndən sonra başı bəladan xilas olmayan Azərbaycan Canan mühacir şairi Almas Yıldırım da 1907-ci ilin bugünü doğulub. Yazdıqlarına görə Türkmenistana sürgün edilən, oradan İrana qaçıb yenə həyatı kabusa çevrilən şairin son pənahı Türkiyə olub. Almas Yıldırım Türkiyədəki 17 illik həyatında jurnal və qəzetlərdə milli şeirlərini nəşr etdirmiş, milliyyətçi və istiqlalçı bir şair olaraq tanınmışdı. 14 yanvar 1952-ci ildə elə bu ölkədə vəfat edib. Türkiyəli siyasətçi Möhsün Yazıcıoğlu isə 2009-cu ilin bugünü faciəvi şəkildə dünyasını dəyişib. Böyük Birlik Partiyasının qurucusu Kahramanmaraşdan Yozqata gedən zaman helikopter qəzasında dünyasını dəyişib. Bu tarixdə vəfat edənlərdən biri də Azərbaycan kino rejissoru, kino dramaturgu Tofiq İsmayılovdur. 2016-cı ilin bugünü vəfat edən xalq artisti məşhur ekran əsərlərinə rejissorluq etməklə yanaşı, uşaqlar üçün piyeslər, hekayələr də yazıb. Hətta əsərləri xarici ölkə xalqlarının dilində nəşr olunub. 100-ə yaxın elmi publisistik məqaləsi də var. Elmi fəaliyyəti ilə göz önündə olanlardan biri Azərbaycanlı publisist, teatrşünas, salnaməçi Qulam Məmmədli isə 25 mart 1897-ci ildə dünyaya gəlib. Qulam Məmmədli Molla Nəsrəddin jurnalının ən cavan üzvü olub eyni zamanda. Azərbaycanın əməkdar jurnalisti bir çox mükafatlara da layiq görülüb. Mükafatlarının sayı hesabı bilinməyən ingilis pop-rock müğənnisi, bəstəkar piyanoçu Elton John da bugün ad gününü qeyd edəcək. 25 mart 1947-ci ildə dünyaya gələn sənətçi 70-ci illərdən bugünə qədər bütün dünyada 450 milyondan çox albom satıb. Onun singılları 190 milyondan artıq nüsxə ilə yayılıb. John bugünə kimi musiqidəki uğurlarına görə 5 dəfə Grammy mükafatına, o cümlədən Tony, Qızıl Globus, Oscar kimi bir çox nüfuzlu mükafatlara layiq görülüb. Gəlmiş keçmiş 100 ən yaxşı sənətçilər siyahısında 49-cu yerdə qərarlaşıb.